Azərbaycan Respublikasının prezidenti İlham Əliyev Amerika Birləşmiş Ştatlarının prezidenti Joe Bidenə məktub ünvanlayıb. Məktubda deyilir ki, Hörmətli cənab prezident, Amerika Birləşmiş Ştatlarının milli bayramı, müstəqillik günü münasibəti ilə sizi və sizin simanızda dost Amerika xalqını öz adımdan və Azərbaycan xalqı adından səmimi qəlbdən təbrik edir, ən xoş arzularımı çatdırıram. Azərbaycan Respublikası ilə Amerika Birləşmiş Ştatları arasında əlaqələr dostluq və əməkdaşlıq zəmininə dinamik inkişaf edərək bir sıra sahələrdə strateji tərəfdaşlıq səviyyəsinə yüksəlmişdi. Qlobal çağırışlara, beynəlxalq terrorizmə qarşı mübarizə, təhlükəsizlik məsələlərində fəal və səmərəli hali birgə işimiz. İqtisadi sahədə geniş spektrdə qarşılıqlı fəaliyyətimiz, ikitərəfli münasibətlərimizi səriciyələndirən başlıca amillərdəndir. Enerji sahəsindəki əhəmiyyətli əməkdaşlığımız məmunluq doğurur. Birləşmiş Ştatlar Azərbaycanın enerji strategiyasını bütün mərhələlərdə qətiyyətlə və davamlı şəkildə dəstəkləmişdi. Biz enerji təhlükəsizliyinin təmin olunmasında ölkələrimizin sıx əməkdaşlığını reallaşdırdığımız 20 qyaslı transmillli layihələrdə Amerikanın hər tərəfli dəstəyini xüsusi dəyərləndiririk. Hazırda Cənubi Qazda davamlı sülhün bərqərar olması üçün əlverişli şərait formalaşmışdır. Ermənistan-Azərbaycan münasibətlərinin normallaşdırılmasında beynəlxalq hüququn norma və prinsipları əsasında sülh müqaviləsinin hazırlanması prosesində Amerikanın səylərini yüksək qiymətləndiririk. Hörmətli cənab prezident, bu gün biz bir sıra sahələrdə qarşılıqlı fəaliyyətimizin böyük potensialından yararlanaraq Amerika Birləşmiş Ştatları ilə əlaqələrimizi daha da genişləndirmək əzmindəyik. Əminəm ki, qarşılıqlı etimat və dəstəyə əsaslanan Azərbaycan-Amerika tərəfdaşlığının inkişafı və möhkəmləndirilməsi yolunda birgə səylərimizi dövlətlərimizin maraqları və xalqlarımızın mənafiəi naminə bundan sonra da ardıcıl şəkildə davam etdirəcəyik. Fırsətdən istifadə edərək bu əlamətdar gündə sizə möhkəm can sağlamlığı, işlərinizdə uğurlar. Amerika Birləşmiş Ştatlarının dost xalqına daim rifah diləyirəm.